Kanalımıza müraciət edən Naftalan şəhər sakini 2-ci qrup Ərbəli Bəhruz Məmmədov maddi vəziyyətinin yaxşı olmadığından şikayətçidir. Vətəndaşın sözlərinə görə o, ana, atası və ailəsi ilə birlikdə iki otaqlı aztəmirli evdə yaşayır. Deyir ki, iki qız övladı var, eyni otağı bölüşmək də getdikcə çətinləşir. Azərbaycan xalqının ona yardım edəcəyi təqdirdə kirayə ödəyəcəyini, yerdə qalan yardımları isə ehtiyacı olan başqa vətəndaşlara verəcəyini bildirir. Təfərrüatlar video reportajda. İkinci qrup hərbi əlləm, vətən müharibəsi iştirakçısıyam. Hal-hazırda 7 ay işsizəm, özüm ərzə yazıb işdən çıxdım. O dost iş mərkəzində işləyirdim. Yəni mənə başqa axıncı oldu deyən işdən çıxdım. Başqa axıncı məni kim işə qoymuşdu, onlar eləyirdi, çıxdım işdən. 7 ay işsizəm. Vəziyyətim ağırdır. Bir otaqlı evdir, bir otaqlı deyil, iki otaqlıdır. Birində atamla anam qalır, birində də mən iki uşaqla qalıram. Üzr istəyirəm, qızımın 10 yaşı var. Qızım deyir, papa çıx çölə əynimi dəyişim. Mən deyirəm, qızım çıx çölə əynimi dəyişim. Qız uşağıdır, iki dənə ücək qız uşağı oldu. Ayıbdır da, sadəcə şəraitsizlik çox bir şey. Otağın sayı yoxdur əlavə, nə bir şey yoxdur. Yəni, mən bunu niyə açıq deyirəm ki, qoy bilsinlər. Yəni, bir məhlərində əsas var. Mənim şəraitim çox ağırdır. Çox ağır şəraitdə yaşayıram. Neçə dəfə videolarımızda da göstərilibdir. 21-ci əsrdə kruşka ilə çıxan çimən Azərbaycan vətəndaşı. 21-ci əsrdə. Çox ağır şəraitdə yaşayıram mən. Çox ağır şəraitdə yaşayıram. Mənim videolarımı hamısı görüblər. Bu günlərimdə başçının qəbulunda oldum. Dedi, təmir bərpa işinlə məşğul olacağıq. Yəni, sadəcə deyilibdir, hələ ki, əməl yoxdur. Mən narazılıq eləmirəm. Niyə eləmirəm? Çünki görürlər də bu şəraiti. Nə başçının, nə obrisinin, obrisinin. Heç kim mən burada günahkar görmürəm. Günahkar mənəm ki, niyə Azərbaycan vətəndaşıyım, niyə Azərbaycanda yaşayıram. Günahkar mənim özümüm. Bu barədə mən özümdə günah görürüm. Amma ölkəmi də tərk edib getmək istəmirəm də. Gedim Azərbaycan vətəndaşlığından çıxım, Avropaya mı, Amerikaya mı gedim. Mən özü nətər qiymətləndirir, almır. Çox sözü ürəkli deyə bilmirəm mən burada. Çox sözdən çəkinirəm burada. Yəni, mən kart paylaşmışam Facebook, Instagram, sosial şəbəkəsindəki, mənə köməkli yolu eləyin. Yəni, 2-3 nəfər öz yaxınımdan başqa heç kim mənə köməkli eləməyibdi. İnşallah olar köməkli, amma mən xaricdə yaşayan Azərbaycanlara da demək istəyirəm. Mən təmiz milliyyət sürüyyətçiyəm, mən təmiz Azərbaycanlıyam, mənə qarışığım yoxdur. Nə medal istəmirəm, nə orden istəmirəm ucaq. Ucaq sizdən heç nə istəmirəm. Mən ağır şəraitdə yaşayıram. Mən o qədər yardımlar eləmişəm ki, say hesabı yoxdur. Amma görsən, burada ad çəkmirəm, kimlər eləmişəm, nətlər eləmişəm. Mən nələr yardımları olubdur müharibə vaxtı, mən onun hamısını dağıtmışam müharibə vaxtı. Ancaq qabağa gedən uşaqlar üçün dağıtmışam. Mən 20 dənə əsgərin ailəsindən pul vurmuşam. Buradan da Azərbaycan xalqına səslənirəm. Mənə olan yardımdan bilin ki, mən də kimlərəsə yardımlar eləyəcəm. Bax, bu paylaşdığımız kart var, ora köməkli eləyin. O kartı ancaq onlayn pul köçür, yəni telefonla. Bir də Unibankın özünün aparatları ilə pul köçür. Başqa aparatların milli önlə, emanatla pul köçmür ora. Köməkli eləyin ki, mən də köməkli eləyim. Elə bilməyin ki, mən o pulların hamısını yiyəcəm. Xeyr, mən kiriyə çıxıb yaşamaq üçün köməkli istəyirəm. Kiriyə üçün istəyirəm o köməkliyi. Mən ev zadalası döyüləm, ev tikəsi döyüləm. Çünki o pulu mənə siz nə köçürdəsi döyürsünüz, nə də mən o evi tikəsi döyüləm. Yəni, buradan bilməyinizi istəyirəm ki, köməkli eləyin ki, mən də kimlərəsə köməkli eləyim. Və davam edeyim o köməkliyim. Mən tükənmişəm, özü. Xaricdə yaşayan, Rusiyada yaşayan Azərbaycanlılar, Avropada, Amerikada yaşayan Azərbaycanlılar. Mənim o kartıma pul köstürdün ki, mən özümü də təmin edeyim. Kim desə də mazəni eləyəndə, gedim ona da kömək eləyim. Nə tərk eləmişəm vaxtı ilə. İndi də davam edeyim, de eləyə bilmirəm. Yəni, şərait bir o qədər ağırdır ki, mən bu müraciəti eləyirəm. Çoxları mənə zəng elədi, amma heç bir yardımı da eləmədi. Yəni, bu xaricdə yaşayanlardan danışıram.